indiyə kimi COVID xəstələrinin ölüm səbəblərindən biri həmin xəstələrin ağır dərman, geniş spektrli dərmanlarla müalicəsi və onların yüklənməsi olub. Apteklərdə olan ucuz dərmanları qəsdən yığışdırıblar ki, əhali bahalı dərmanları alsın. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı jurnalist Raminə Eyvaz qızı deyib. Jurnalist ailəsində xəstə olanlar üçün apteklərdə adi, ucuz vitaminlər axtardığını, lakin tapmadığını bildirib. Elementar sadə dərmanlar apteklərdən tamamilə yığışdırılıb deyə Raminə Eyvaz qızı əlavə edib. İndiyə kimi mənə maraqlıdır ki, Səhiyyə Naziri illərdir nə qədər layihələrdə iştirak eləyir, Azərbaycanda səhiyyə sisteminin islahatlarının keçirməsindən bağlı nə qədər pullar xərclənir və hələ də müəyyən olunmayıb ki, hansısa bir nazirliklə və yaxud ki, indi yeni yaradılan o qurumlarla, təbiblərlə hansının arasında koordinasiya olsun. Bugün müxtəlif bir jurnalist kimi bir məlumatla bağlı harasa soruşanda bizə göndərirlər ki, gedin filan kəsdən soruşun, gedin başqa bir filan kəsdən soruşun. Və yaxud mütəxəssis axtaranda, təsəvvür edin ki, bir dənə mütəxəssis üçün biz dəfələrlə Səhiyyə Nazirinə məktub yazmalı ki, bizə bir ekspert verin, biz o ekspertlə filan mövzuyla bağlansa çıxış eləyək. Yəni ki, problemin həqiqətən o qədər dərindir ki, bugün ən çox, yəni ki, səhiyyədə baş verən problemlərin elə ən əsası bu hələ də COVID bəlası ilə bağlıdır. Yəni ki, bir neçə gün yəqin ki, əvvəl Rüfət bəy, mən sizi taq eləmişdim bizim bir deputat vəkil, kardioloq Rəşad Mahmudovun videosuna. Yəni ki, siz ona baxdınız. Yəni ki, qonaqlarımız da baxıb ona. Yəni mən orada qulaq asandan sonra dəhşətə gəldim ki, biz doğrudan da indiyə qədər boş-boşuna danışmamışıq. Mən Rəşad Mahmudovun öz həm video müsahibəsində, həm də ki, onun sosial şəbəkədəki postuna baxdım. O orada dəfələrlə qeyd edib ki, indiyə kimi COVID xəstələrinin ölüm səbəblərindən biri həmin xəstələrin ağır dərman, geniş spektrli dərmanlarla müalicəsi və onların yüklənməsi olub. Yəni bu adam bizim aylardır Arzu xanım sizlə bir yerdə müzakirə elədiyimiz həmin mövzunu bugün böyük bir nüfuzlu bir şəxs, hansı şəxs ki, pandemiya bəlası başlayandan bəri onu insanların qarşısına çıxardıb, onun sözlərini inandırmağa çalışırlar hamını. Yəni bu o deməkdir ki, doğrudan da bugün xəstəxanalarda ölən insanların, müxtəlif evdə müalicə alan özbaşına insanların, həkimlərin yox, birbaşa pulmoloqları deyil, hansısa bir həkim, birbaşa ixtisaslı həkimlər deyil, tibb bacılarının yazdıqları o reseptlər üzrə hərəkət eləyən, müalicə eləyən insanların görür nə qədər bunların problemləri hələ də davam eləyirmiş. Yəni, bəlkə də bundan sonra fəsadlar olacaq, bilməm o nə formada indi ortaya çıxacaq. Yəni, elementar bir məsələdə onu qeyd eləməsirəm ki, yəni, 2 il müddətində hələ də, bütün dünyada olduğu kimi Azərbaycanda da hələ də tibb mütəxəssisləri ortaya çıxarda bilmir ki, bu xəstəliklə müalicədə hansı dərman preparatları istifadə olunmalıdır ya da yox. Mən 2 həftədən çox da ailəmizdə də üstünüzə sağlıq, hər kəs, yəni bilirsiniz ki, ətrafda bugün mən öz xəbər lentimi açıram sosial şəbəkədə, görürəm ki, hamı deyir ki, ailədə xəstəyik. Yəni orada mən xəstəliklərə baxıram, hamı ancaq dərman axtarır da. Mən bir neçə apteka gəzdim, yəni ailədə hamımız xəstə olduğum üçün, prosto sadəcə orada maraqlanırdım ki, heç olmasa vitaminlər istifadə eləyək. Deməli, hara gedirik, harada baxırıq, elementar vitaminlər, dərmanlar yoxdur. Bu onu göstərir ki, ölkədə hazırda ciddi, bunu hətta mən həkimlərin postlarında da görürəm ki, ciddi dərman çatışmazlığı yaşanır və bu elə belə şey deyir. Yəni, elementar, sadə, ucuz qiymətə başa gələn dərmanlar, vitaminlər, hansı ki, biyan kökü kimi dediyimiz ən sadə bir maddıq dərmanlar belə, hansı ki, insanlar daha çox ondan effekt əldə edir. O dərmanlar apteklərdən tamamilə yığışdırılıb. Mən əvvəl elə bildim ki, bu bizim depolarda yoxdur. Sonra bir neçə şəxsdən soruşdum. O dedi ki, bu qəsdən yığışdırılmış bir şeydir ki, insanlar daha bahalı dərmanlardan istifadə eləsinlər.